çay diyarı Lənkərandayıq. Salam əzizlərim. Salam. Salam. Bilirsiniz ki, çay içmək dişləri qaraldı. Doğrudan. Bəs niyə, niyə? Çaysız yaşamaq olar? Əlbəttə ki, olmaz. Amma gərək dişlərinizi də bəyaz saxlayın. Necə? Gəlin bir yerdə yoxlayaq. Sıxılmış minə tozu dişi təmsil edir. Onlardan birini blendamet məcununa yuyuruq. Suda yaxalayırıq və hər ikisini çayın içinə salırıq. Baxın. Əla! Blendamet birinci gündən etibarən daha sağlam və güclü dişlər. PNG, keyfiyyət sərfəlidir. Biz sınadıq. Azərbaycan sınayır, sən də sına.